Analizlayıcılarımız ise böyle bir 50 kvadrat çekip təqdim eləmək istəyirik. Bu koridor ise koridordan girişdə sağ tarafta gördüğünüz bak bu. Böyük bir qonaq otağıdır. Gördüğünüz geniş, böyük bir qonaq otağıdır. Mənzil Bakı Sumqayıt yol masivi. Riyad Ticaret Mərkəzi ilə üzbüz 11 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Bak bu gördüğünüz mənzilin qonaq otağıdır. Qonaq otağından balkona çıxışdır. Balkondan mətbəx yığılıb. Bir otağın iki otağa yığılma bir mənzildir. Bak bu gördüğünüz mətbəx hissəsidir. Balkon hissəsi belə deyə mətbəx yığılıb. Kombi sistemi xəttlər hamısı çıxılıb ama kombi sistemi qoyulmuyor. Bak bu mətbəx hissəsi. Xıdmanı bir otaqlı bir mənzildir. Bir otağın iki otağa yığılma bir mənzildir. Bu pəncərədən həyətə baxışdır. Bak bu gördüğünüz. Yenə qonaq otağından çıxışda. Gedirik sağ tərəfdə koridor başda sanuzeldir. Bak bu gördüğünüz böyük bir sanuzeldir. Mənzil kubçaqlı bir mənzildir. Kubça verilib bütün mənzillərə. Qazı suyu ışığı daimidir. Bu sanuzeldir. Sanuzeldən sonra sağ tərəfdə yataq otağı yerləşir. Bak yeri poldu. Bak bu gördüğünüz yataq otağıdır. 11 mərtəbəli binanın qeyd edim ki 10-cu mərtəbəsində yerləşir. Bakı Sumqayıt yol masivi Abşeron Gənclər Şəhərciyi dost xidmətlə arxa binasında 11 mərtəbəli binanın 10-cu mərtəbəsində. Buradakı bax gördüyünüz koridor hissəsi. Koridor hissəsi. Buradakı mənzilin çıxış qapısıdır. Diqqətinizə görə təşəkkürlər. Kanala abunə olmağı unutmayın. Əlaqə nömrələrimiz aşağıda qeyd olunacaq. Mənzilin qiyməti qeyd olunacaq. Diqqətiniz üçün təşəkkürlər.